Əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizə əsl xaçapurinin hazırlanması qaydasını çəkib göstərmək istəyirəm. Bunun üçün un götürürük. Əvvəlcə aparamızı hazırlayırıq. 1 çay qaşığı quru maya, 1 çay qaşığı şəkər tozu və 1 stəkan ilıq süd əlavə edirik. Aparamızın gəlməsini gözləyirik. Gördüyünüz kimi aparamız artıq gəldi. Bir yumurta götürürük. Çalırıq. Çaldıqdan sonra yarısını əlavə edirik. 2 xörək qaşığı bitki yağı. Zövqə görə duz. Südümüzü əlavə edib xəmiri yoğururuq. Dəqiqə ərzində gözlədirik. İsti bir yerdə. İçliyi hazırlamaq üçün 2 cür pendir götürürəm. Biri tuzlu, bir tuzsuz və sütkəcin iri gözündən keçirdirəm. Əziz izləyicilərimiz, xəmir gəldi. Xəmiri hissələrə bölürük. Sonra yuxanı yağlayırıq. Qədər basırıq və hazırladığımız pendirdən əlavə edirik. İzləyicilərimiz, xaçapurləri hazırladıqdan sonra yumurta çəkirik. Bayaq xəmiri yoğuranda yumurtanın yarısını saxlamışam. Və zövqə görə çörək otu əlavə edirik. Üzərlərinə səpirik. Və sobamıza 190 dərəcədə yarım saat ərzində pişməyə qoyuruq. Əziz izləyicilərimiz, artıq xaçapurilərimiz hazırdır. Siz də bişirin, afiyətlə yiyin, nuş olsun. Kanalıma abunə olmağı unutmayın.